Axşamınız xeyir əziz tamaşaçılar, iki dahinin Nizami Gəncəvi və Üzeyir Hacıbəylinin ürəyindən, qələmindən süzülən möhtəşəm əvəzsiz bir əsərdən başladıq bugünkü proqramımıza və sözsüz ki, bax bu möhtəşəm ifa üçün Respublikanın xalq artisti, Azərbaycan Dövlət Akademik Opera Balet Teatrının solisti, bizim gözəl və çox sevimli sənətkarımız Fidan Hacıyevə təşəkkür edirik. Çox sağ olun. Onu da qeyd etməliyəm ki, onu piyanoda müşayiət edirdim. Zülfiyə Sadıqova, Respublikanın əməkdar artisti, həmçinin Xəzər Universitetinin professorudur. Siz də ürəkdən salamlayırıq. Və növbəti qonağımız da var bu axşam bizimlə birlikdə. Əməkdar incəsənət xadimi, Bakı Musiqi Akademiyasının professoru, bəstəkar Ceyhun Allahverdiyev. Siz də xoş gördük verilişimizdə. Və düşünürəm ki, bizi birləşdirən mədəniyyət proqramını artıq tamaşaçılarımız daimi şəkildə izləyir və bilir ki, həftədə 6 dəfə proqramımız yayımlanır, sizə təqdim olunur axşam saat 19:00-da və bugünkü verilişimizdən də inanıram ki, elə bax bu irəliyən bir saat ərzində zövq ala biləcəksiniz. Sözsüz ki, maraqlı söhbətlərimiz və möhtəşəm musiqi əsərlərini sizə təqdim etməyi planlaşdırır bizim qonaqlarımız. Xoş gördük bir daha hər birinizi. Çox sağ olun, Nabanı xanım. Fidan xanım, necəsiniz? Bax, bu xüsusi karantin rejimində. Çox sağ olun ki, bu gözəl verilişə məni dəvət etdiniz. Mən bütün tamaşaçıları salamlayıram. Təbii ki, çətin günlər keçirdirik, ancaq buna baxmayaraq Mədəniyyət kanalının, Mədəniyyət Nazirliyin bu gözəl layihəsi bizi birləşdirən mədəniyyət gözəl reallaşdırılsız və böyük bəstəkarların əsərləri ifa olunur, gözəl sənətkarlar dəvət olunur və doğrudan Mədəniyyət kanalının çox böyük bir yükü var. Mən təşəkkürümü bildirirəm rəhbərliyinə, işçilərinə, bütün kollektivinə, Mədəniyyət Nazirliyinə ki, doğrudan bu gözəl bu kanalda məhz Azərbaycanın ən incilərini, ən görkəmli bəstəkarlarını, gözəl sənətkarları, sonra gənc istedadları auditoriya tanıdırsınız. Çox sağ olun, çox minnətdaram sizə. Və siz sağ olun ki, həqiqətən də biz hər dəvət etdiyimizdə gəlirsiniz. Bir halda ki, proqramımız canlı təqdim olunur və burada canlı ifalar təqdim edilir tamaşaçılarımıza və bu da sizin onlarla olan ünsiyyətinizi ən azından daha yaxın edir. Çox sağ olun, xanım. Və Fidan xanım, bu səhnədə dəfələrlə çıxış eləmişsiniz, dəfələrlə iştirak eləmişsiniz. Amma bugün bu səhnədən tamaşaçılarımızla canlı ünsiyyətdə olmanıza baxmayaraq zal boşdur. Buna bağlı təəssüratlarınızı eşitmək istərdim. Siz bilirsiniz, mən bugün lap çox həyəcanlıyam. Bilmirəm niyə, ancaq ki, tamaşaçılar olanda onlardan bir pozitiv bir energi alıram. Ona görə ki, onlarla ünsiyyətdə oluram, onları görürəm, onların enerjisini alıram. İndi doğrudan çətindir, boş saldıq. Ancaq yenə də tamaşaçılarımız, bilirəm ki, televizorların qarşısındadır və bugünkü bizim bu verilişimiz inşallah bizim gözəl tamaşaçılarımız üçün olacaq. Evdə qalın, Mədəniyyət kanalına baxın, darıxmayın. Ceyhun bəy, sizi də xoş gördük proqramımızda. Xoş gördük. Ümumiyyətlə, bax, bu günlər ərzində yaradıcılıqla məşğul olmağa vaxtınız yəqin ki, çoxdur. Sizə deyim ki, təbii ki, heç kəs arzulamaz ki, belə bir bütün dünya və eləcə də ölkəmiz bu sınaq qarşısında olsun. Amma insan öyrəşməlidir hər bir sınaqlara və o keçdiyi sınaq nəticəsində püxtələşməlidir. Mən sizə deyim ki, intensiv çalışıram bu aralarda, çünki bəlkə də desəm, gün ərzində 4 saat, 5 saat ancaq yuxu almaq üçün. Çünki səhər durandan axşam gecə olur ki, səhər saat 7-də mən gedirəm bir 4 saat yatmağa ki, çünki ciddi bir əsər üzərində işləyirəm. Bizim dəyərli ziyalımız, görkəmli Azərbaycanın alimi Hamlet İsaxanlı ilə birgə bir libretto əsasında səhnə əsəri hazırlayırıq. Və üstündə demək olar ki, çox intensiv iş gedir. İşin böyük bir hissəsi artıq ortaya gəlir. İnşallah ümid edirik ki, yaxşı bir nəticə uğrunda çalışacaq. Amma ümumən, mən bir şey də qeyd eləmək istəyirəm ki, bu dövrdə insanın ruhu cəhətdən özünü möhkəm saxlamaq üçün çox vacib məsələlərdir ki, insan ruhdan düşməsin. Mən öz tələbələrimi də bunu həmişə aşılayıram ki,
mümkün olan qədər bu dövr o deyir bagaja yığmaq dövrü olmalıdır. Ki nə qədər fürsət varsa o dövrü vaxtı zamanı qiymətləndirmək lazımdır. Əlbəttə və yəqin ki bunu etmək üçün də sözsüz ki keyfiyyətli musiqini dinləmək lazımdır və gözəl işlərlə məşğul olmaq lazımdır. Ümumiyyətlə ilk olaraq biz Üzeyir Hacıbəylinin yaradıcılığından başladıq. Onun bir nümunə təqdim etdik. Tamaşaçılarımız çox gözəl bilir ki Mədəniyyət Nazirliyi və Mədəniyyət Kanalının birgə təqdim etdiyi Əbədi Yaşarlar layihəsinin ilk həftəsi məhz Üzeyir Hacıbəyli həftəsi idi. Daha sonra isə Fikrət Əmirov və Qara Qarayeva həsr olundu. Və mən çox istərdim ümumiyyətlə bax bu çeyli həftələrdə siz də yaxından iştirak edirsiniz Fidan xanım. İstərdim bax bu çeyli həftələrin tamaşaçılarımıza təqdim etdiyi bax bu nümunələrin, bu videoların tövbəsindən biraz danışasınız. Bəli. Çox gözəl bir proyektdir. Siz bilirsiniz ki, mən həm də 6 nömrəli Bakıxanov adına 6 nömrəli musiqi məktəbinin direktoruyam və həmişə bu tiləfdə gələndə biz səbirsizliklə gözləyirik. Ona görə ki, mən həm müəllimlərimizə, həm də şagirdlərimizə biz tapşırıq veririk ki, bugün Üzeyir bəyin, Üzeyir Hacıbəylinin həftəsidir və onun əsərlərini ifa etmək lazımdır. İnanınız ki, o qədər videolar göndərirlər ki, sağ olsun yenə də Mədəniyyət Kanalı, bu gənc istedadları, onları hamısını tamaşaçılara tanıdırlar. Bu çox gözəl bir və bizim o elə əsərlər var ki, onlar unudulub, ancaq onları yenə də bizim görkəmli sənətkarlarımız onları ifa edir. Qara Qarayevin həftəsi oldu, indi Arif Məlikevin və dünəndən videolar maşallah elə tələbələrdir, müəllimlərdir, onlar göndərirlər və mən bütün həmkarlarıma və başda olmaqla Bakı baş idarənin heyətinə də təşəkkürümü bildirəm ki, doğrudan o qədər bu onlayn musiqi dərsləri keçirdilir və gözəl proyektlər hazırlayır. Hər birimiz bir mehriban ailə kimi həmri olub bu baxmayaq, uşaqlar evdə oturublar, ancaq ki, onlayn dərslər keçirdilir və çox gözəl də proyektlər var. Onlayn festivallar var, belə müxtəlif gözəl proyektlər var. Hər halda gənc nəslin daha da gözəl inkişafı üçün. Və Mədəniyyət Kanalı özünü böyük bir iş götürüb ki, bu gənc nəsli də, bu gənc istedadları da bu çətin vaxtda onları qoymur ki, onlar da bizsiz ruhlanırlar, bilirlər ki, sabah efirdə olacaqlar, ona görə hazırlaşırlar. Çox gözəldir. Elədir, Fidan xanım, sizdən növbəti əsəri işitmək istəyirik. Çox sağ olasın. Yenidən Üzeyir Hacıbəylinin. Bəli, Üzeyir Hacıbəyli Arşın Malıdan Operettasından Gülçöhrənin Aryası. Çox gözəl, buyurun, biz sizi işitəyik. Siz əziz tamaşaçılar, bizi dinleyin və dinləməkdə davam edin. Bilin ki, bugünkü proqramımızda da hər zaman olduğu kimi bir-birinə möhtəşəm əsərlər canlı şəkildə sizə təqdim olunacaq. Aşık oldum niçe bir taze gülür anaya. Aşık oldum niçe bir taze gülür anaya. İki salıbdır beni ol işeyle. Oh,
Teşekkür ederim. Çok sağ olun ifanız için. Programımız devam etmektedir. Bir daha gidelim ki bizi birleştiren medeniyet programını hal-hazırda izleyirsiniz. Ve Elif Fidan Hanım da az önce kaydettiği kimi bu hafta Ebedi Yaşarlar layihesi. Məhz gözəl, evet siz bəstəkarımız Arif Məlikova həsr olunub. Ve sözsüz ki, ele onun hakkında hal-hazırda söhbətimizi devam etdirmək istərdim. Ve programımızın devamında istərdim Ceyhun Bey Frigideri siz danışasınız Arif Məlikovla olan münasibətlərinizdə. Bilirəm ki, onun tələbəsi olmuşsunuz. Daha sonra uzun illər birlikte çalışmışsınız. Necə idi bu bütün proses? Ümumən, mən təşəkkür etmək istəyirəm ki, belə gözəl silsilə verilişlər hazırlayır Mədəniyyət kanalı. Bu, Azərbaycan xəzinəsidir, Azərbaycan tarixidir. Bizim ümumiyyətlə dahi insanlarımızı hər zaman örnəkdə və nümunə kimi saxlamaq lazımdır. Arif Məlikov şəxsiyyəti böyük bir kitabxanadır, böyük bir dərslikdir, böyük bir dünyadır. Çünki onu oxuduqca oxumaq istəyirsən, hiss elədikcə hiss eləmək istəyirsən, istər onu musiqi cəhətindən, istər onun şəxsiyyəti cəhətindən. Çünki belə bir zəngin insanın bugün aramızda olmaması onun bəlkəm də daxilini bizə get-gedə daha da çatdıracaq. Çünki biz hələ ola bilər ki, Arif Məlikov dünyasının hələ çox asta yerindəyik. Çünki Arif Məlikovu bilmək üçün görün, yaradıcılığına baxsaz onun 3 balet, 8 simfoniya, 8 simfonik poema, nə qədər instrumental əsərlər, bunlar hamısı bir böyük bir xəzinədir. Onları dərindən qəbul etmək üçün ola bilər ki, bir başa çətin olsun. Amma hazırlıqlı dinləyici üçün onların dəyəri başqadır. Arif Məlikovla siz düz buyurdunuz. Mən 90-cı ildən Arif Məlikovun tələbəsi olmuşam. Mən iki ixtisaslı oxuyurdum. Həm piano sinifində, həm bəstəkarlıq. Daha sonra Arif müəllimdən biz aspiranturada da mənim müəllimim oldu. Və talimi belə gətirdi ki, 99-cu ildən mən asistent kimi Arif müəllim sinifində dərs deməyə başladım. Amma mən ikinci belə nümunə tanımıram ki, ola bilər eyni kafedrada bir müəllimlə bir tələbə işləsin. Amma bizdə belə alındı ki, biz Arif müəllimin son gününə qədər eyni gündə, eyni saatda biz həftədə 2 dəfə görüşürdük. Və bəlkəm də dünyada böyük kitabxananı gəzmək, axtarmaq bu qədər insana informasiya verməzdi, nəinki Arif Məlikovdan bu illəri keçirtmək. Mən ona görə özümü çox xoşbəxt sanıram ki, belə bir insanla yanaşı olmuşam. Onun bütün həyatı artıq demək olar ki, böyük bir nümunə kimi qarşıda durur həmişə. Fidan xanım, yəqin ki, siz də yaxşı xatırlayırsınız bizim gözəl bəstəkarımızı. Bilirsiniz, mən özüm konservatoriya oxuyarkən yadıma gəlir ki, iki romansını ifa etdim Nazim Hikmətin sözlərinə və yadıma gəlir ki, Arif Məlikovun yanına apardılar və o məhz o mənə o nüanslardır, o öyrənəndən sonra o nüansları Allah dedi ki, burada belə oxumalsan, burada belə oxumalsan və inşallah bu həftədə Zülfiyə xanımla 8-ci simfoniyadan Əbədiyyət simfoniyasından orada bir gözəl bir onun nömrəsi var mezzo soprano sesi üçün onu hazırlayıram. İnşallah sabah onu yazıb bu teleftədə mən mütləq onu təqdim edəcəm. Bilirsiniz, yaradıcı insanı üçün üzr istəyirəm. Çox böyük ehtiyacdır ki inandığı möhkəm bir profesionalın sözünə. Arif Məlikovundan özünün bir gözəl sözü vardı. Hər zaman deyirdi, tənqid bircə əsəri alçaltmaq üçün deyil. Hərdən tənqid əsəri qaldırmaq üçün lazımdır. Ona görə bugün tənqid edən adamın da kimliyi çox vacibdir. Və onu qəbul edən adamın da kimliyi çox vacibdir. Mən hal-hazırda Zülfiyə xanımla rica etmək istəyərdim ki, öz yerinə Ceyhun müəllimə versin. Və Ceyhun bəy, sizdən bir əsər ifadə etmək istəyirik. Dinləyək gözəl musiqini, daha sonra isə maraqlı söhbətimizi mütləq şəkildə davam etdirəcəyik.
Çok sağ olun. Teşekkür ederim İFA için ve programımızın devamında aziz tamaşaçılar size təqdim etdiyimiz layihələrdən danışmaq istərdim. Mədəniyyət Kanalı ve Mədəniyyət Nazirliyinin birgə təqdim etdiyi layihələr var ki, onlardan biri də Sərhədsiz Musiqi layihəsidir. Üzr istəyirəm. Layihə çərçivəsində Mədəniyyət və İncəsənət Universitetinin, həmçinin Bakı Musiqi Akademiyasının, Azərbaycan Milli Konservatoriyasının müəllim və tələbələri, Bakı Şəhər Mədəniyyət İdarəsinin əsində olan, eləcə də regionlarda fəaliyyət göstərən musiqi məktəb müəllimləri və şagirdləri, akademik filarmoniyanın musiqi kollektivləri özləri haqqında məlumatla birlikdə videoları çəkib, 2 dəqiqəlik həmin o videoları bizə təqdim edirlər. Biz də onları ən yaxşılarını seçib sizə təqdim edirik. Ceyhun bəy, az öncə ifa etdiyiniz musiqidən istərdim qısaca olaraq məlumat verəsiniz, danışasınız. Bu əsər ilk dəfə yazılan dövrdə fortepian üçün nəzərdə tutulmuşdu, amma İşləyən prosesdə artıq mən bilirdim ki, bunu simfonik səviyyə çatdırmaq mümkün olacaq. Bu simfonik poemadandır, son hissəsidir onun. Əsər ifa olunub bizim görkəmli dirijorumuz Fəxrəddin Kərimovla Üzeyir bəy, Hacı Bəyli orkestri, dövlət orkestri tərəfindən bax elə durduğumuz bu məkanda ilk premierası. Bir hissə ifa elədim o əsərdə. Bəli, çox maraqlı bir əsər idi. Fidan xanım, istərdim sizin yaradıcılığınızdan bir qədər danışaq. Heç kim üçün sirr deyil ki, siz Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrının solistisiniz. Artıq neçə ildir ki, orada çalışırsınız və ümumiyyətlə ifa etdiyiniz rollar haqqında istərdim bir qədər danışaq. İfa etdiyim obrazlar çox maraqlı. İlk obrazım mənim Üzeyir Həcibəlinin Koroğlu operasında Xanəndə Qızın partiyası oldu. Ondan sonra mən Carmen operasında Carmen'ın rəfiqəsini oynadım, Mercedes obrazını. Sonra Üzeyir Həcibəlinin Arşım Alan operettasında Asiyanı oynadım və ən gənc solist oldum. 19 yaşımda artıq mən Opera Balet Teatrının solisti idim. Və öz böyük minnətdarlığımı öz müəllimə, Profesor Hüseyn Əliyeva demək istəyirəm. İndi bizə baxır, ona çox böyük bir salamlarımı getirirəm. Özü 40 il Opera Balet Teatrında rejissor işləyib, konservatoriyanın profesoru və bir çox onun tələbələri, solistləri həm Azərbaycan Opera Balet Teatrının solistləridir, həm də ki, dünyada ifa edirlər, La Scala'da, La Scala Opera Teatrında ifa edirlər. Və təbii ki, rollarım çoxdur, çoxdur. Çox da ən sevdiyim, özünüz bilirsiniz. Yəni ki, deyiz. Carmen. Carmen'ı çox sevirəm. Artıq neçə ildir ki, həmin o səhnədə çıxış edirsiniz? Neçə ildir ki, orada çalışırsınız? Çox, 19 yaşımdan bir 25 il olar. Fidan xanım, ümumiyyətlə sizi Fatma Muxtarovadan sonra ikinci Carmen'ı adlandırırlar bizim səhnəmizin. Bu rolun sizə bu qədər çox yaraşmasını nəyə borcunuzsunuz? Bilirsiniz, bu rolu bilmirəm, çox sevirəm bu obrazı və bu obrazla inanınız ki, bütün mənim həyatım qurulub. Həyatım bir obraz mənə o boyda şöhrət gətirdi. Ailəmi quranda deyadıma gəldik. İlk dəfə mən yoldaşımla məhz Carmen operasını ifa etdən sonra tanış olmuşam. Hər şey Carmen operasına və Zülfiyə xanım da deyə bilər ki, hansı ölkədə biz olmayaq, Carmen xabanırı mütləq səslənməlidir. Düzdürəm, Zülfiyə xanım. Bir halda ki, bugün də səssiz də çıxsın sizin. Bir halda ki, bizim proqramımızda siz bugün və elə Zülfiyə xanım da buradadır. Onu istəyirik ki, sözsüz ki, verilişimizdə də bu ifanı eşidək, dinləyək. Və əziz tamaşaçılarımız, əminəm ki, bugün də sizə təqdim etdiyimiz həmin bax bu canlı ifalardan zövq ala bilirsiniz. Fidan Hacı İvanı eşidəcəyik. Sous-brière, l'envoie la bière, la trace.
surprendre bâtie de les là. L'amour, elle ne te peut l'attendre, tu ne l'attends, puis il est là. Tout détour de toi, vite et vite, il y a son va, puis il revient. Tu crois le tenir, il t'évite, tu crois les vite, il te tient. Teşekkür ederim, çok sağ olun. Bence Fidan Hacıva ile senetkarlardandı ki onun bütün enerjisini ifasını da işitebilirsiniz, duyabilirsiniz. Ben size layihelerden danışmak isterdim. Opera Dünyası layihemiz var ki, bu layihe bu hafta Giuseppe Verdi'nin eserlerinden numunelere həsr olunub ve Azerbaycan Dövlət Akademik Opera Balet Teatrının solistleri ve orkestr heyeti tarafından ifa olunan həmin o numuneler bizi təqdim olunur ki, biz de onları seçib sizə təqdim edirik. Fidan xanım, çok sağ olun ifanız için. Ümumiyyətlə, bu obrazdan neçə dəfə səhnəyə çıxmışsınız? Bunun statistikası var mı? Yox, statistikası yoxdur. Ona görə ki, deyirəm, həm tamaşalarda, Carmen tamaşasında bir çox ölkələrdə ifa etmişəm, həm də ki, hər konsertimdə mütləq Carmen Xabanır olmalıdır, mütləq. Ya əvvəldə, ya axırda. Söylədiniz ki, Zülfiyə xanımdan çox sayılı qastrol səfərləriniz olub, çox səhnələrdə olmuşsunuz birlikdə. İstərdim bu haqda biraz danışasınız. Bəli, konsertlarımız çox olub. Axırıncı konsertimiz Zülfiyə xanımla İsveçrədə oldu. Çox gözəl müstəqilimizin 100 iliyinə həsr olunmuşdu. Artıq mənim orada ikinci konsertimdir. Ondan qabaq da İngiltərədə, Fransada bir neçə dəfə, Almanya'da, İtalya'da, müxtəlif ölkələrdə konsertlarımız olub. Həm bizim böyük bəstəkarlarımızın əsərlərini oxumuşuq, həm də ki xarici bəstəkarlarının. Bayaqları Ceyhun bəyə də deyirəm ki, Ceyhun bəyin çox gözəl bir romansı var. Təbii ki, indi vaxtımız var, ona görə də mütləq onun üzərində işləməliyəm. Bugün deyəsən onu ifa edəcəksiniz, eləməyəcək mi? Piyano versiyasını. Hayır, çox gözəl əsərdir, çox gözəl romansdır. Təbii ki, Ceyhun bəyin çox gözəl romansları var. Bilirəm ki, bizim bir çox gözəl sənətkarlarımız o əsərləri ifa edirlər. Mütləq mən də o əsəri ifa etmək istəyirəm. Gələn səfər inşallah. İnşallah. Nə gözəl. Ceyhun bəy, ümumiyyətlə özünüz opera yazmışsınız mı? Və yaxud planlaşdırırsınız mı? Bu haqda istərdim bir qədər. Məlumat verəsiniz. Əvvəl deyim ki, bax, bu yaxın dövrdə premyarası olmalı idi bu hadisələr ki, gəldi. Mən Dövlət Akademik Musiqili Teatrının sifarişi ilə bir tamaşaya musiqi yazmışam. Tamaşanın libretto müəllifi Pərviz Seyidlidir, rejissoru Firudun Məhərrəmlidir. Baş rolda bizim çox hörmətli, sevimli aktyorumuz, aktrisamız Afa xanım Bəşir qızıdır. Sonra dirijoru Səməd Süleymanlı və tamaşa demək olar ki, artıq yetişmişdi zamanı qoyulmaq üçün, sadəcə biraz fasiləyə ehtiyac yarandı. Amma mən bayaq dedim, qeyd etmək istəyirəm bir də, indi bir balet mövzusu üzərində, libretto müəllifi də Hamlet xanım, Hamlet İsa xanlıdır. Onun özdə təsir gücü, məzmunu hələ ki deməyəcəm hansı mövzudur, amma son dərəcə təsirli bir mövzudur. Bu əsər üzərində indi artıq möhkəm iş gedir. İnşallah ki, ümid edirəm ki, yaxın gələcəkdə biz bu əsəri eşidəcəyik. Hamlet bəydən danışdınız. Mənim də çox gözəl indi Zülfiyə xanımdan tezə əsər hazırlayırıq sözlərinə və gözəl Arif Məlikovun tələbəsi Sevda Rəhimova yazıb. O çox gözəl bir romansdır.
Ve onu da hazırlıq, o da yeni bir proyektdir. Mən demək istəyirəm ki, bu 6 nömrəli musiqi məktəbində çox gözəl müəllimlər çalışırlar və Arif Məlikovun da tələbəsi Sevda Rəhimova və gözəl bəstələri ilə inşallah gələn verilişdə yeni əsərlərlə çıxarıq. Mən sizin və Arif Məlikovun. Biz israr edirik. Ümumiyyətlə deyim ki, Hamlet müəllim baxmayaraq onun əsas işi matematikdir. Amma humanitar sahə üçün o qədər maraqlı dünyası var ki, çox gözəl şeydir. Mən də bir dəfə Hamlet müəllimin sözlərinə bir romans yazdım. O səsləndi də bir neçə dəfə müxtəlif yerlərdə. Və güman edirəm ki, növbət işlərimizdə biz bunu eləyərik. Əlbəttə və Fidan xanım sizdən növbəti ifanı eşitmək istəyirik. Mən indi istəyərdim sizə çox gözəl bir əsər oxuyum. Non ti scordar demə, məni heç vaxt da unutma. İndi bu çətin gündə İtaliyada da görürsünüz, çox çox böyük bir faciədir. Və istəyərdim bunu məhz İtalyanlara həsr edim. Non ti scordar demə, məni unutma. Biz də sizsiz ki, məmnuniyyətlə həmin bax bu ifanı hal-hazırda eşidəcəyik və feyziyə balacaq. Fidan Hacıyevanı dinləyirdik hal-hazırda və əziz tamaşaçılarımız bir dəqiqə edəyim ki, Mədəniyyət Kanalı və Mədəniyyət Nazirliyinin birgə layihəsi olan Bizi Birləşdirən Mədəniyyət proqramını izləyirsiniz. Verilişimiz həftədə 6 dəfə axşam saat 19:00-da yayımlanır, sizə təqdim olunur və proqramımızda dinlədiyiniz bütün ifalar canlıdır. Fidan xanım, təşəkkür edirik ifanız üçün. Çox sağ olun. Bir halda ki, elə İtalyan dilində mahnı ifa etdiniz hal-hazırda. Məlumatımız var ki, siz beynəlxalq müsabiqəyə də dəvət olmuşdunuz İtalyanlar tərəfindən. İstərdim həmin o müsabiqədən biraz danışasınız. Nə zaman olmuşdu? Müxtəlif müsabiqələri qatılmışam. Ən yadda qalan ki, Can Akademiyasında orada laureat oldum və bu şəhər çox sevirəm. Siyana şəhəridir. Və orada bir neçə dəfə də oldum və ümumiyyətlə İtalyanı çox sevirəm və bilirsiniz ki, İtalya operanın məskanıdır. Hər kəs orada, indi çox böyük bir faciə yaşayırıq, ona görə ki, bu koronavirusa görə. Ancaq yenə də orada musiqi həmişə səslənir. Həmişə səslənir və insanlar həmişə musiqi ilə yaşayırlar.
Həmçinin siz Türkiyənin Mersin Dövlət Akademik Çox, Mersin, bəli, Mersin, İzmir, İstanbul, müxtəlif teatrlarda işləmişəm, orada kontraktım olub. Aspendos kimi Antalya'da çox böyük bir antik zal var, antik bir tamaşa oynamışam, Carmen, Aida operasını, müxtəlif operalarda, Belarusiyanın Bolşoy teatrında ifa eləmişəm. Operaları. Ama uzun müddet çalıştığınız yerlerde oldu da. Bəli, çoxu bəli, 3 il mən Mersin Opera Balet Teatrında solist oldum. Ancaq yenə də gedib gəlirdim ona görə ki, mən öz vətən yaşaya bilmirəm. Ona görə də gedib gəlirdim. Həm buranın solistiydim, həm də oranın orada işləyirdim. Ancaq sonra da öz vətənimdə təbii ki. Əlbəttə, bütün işiniz burada. Bütün işim burada. Opera Balet Teatrının solistiyəm. Sonra məktəbin direktoruyam. Çox gözəl tələbələrim var, müəllimlərimiz var. Onlarla gözəl proyektlar işləyirik. Belə. Ceyhun bəy, siz bilirik ki, çox sayılı az öncə də qeyd etdiniz ki, belə deyim, maraqlı əsərlər yazırsınız, həmin mahnılar üzərində çalışırsınız. Ümumiyyətlə, Arif Məlikovun yaradıcılığından özünüz üçün götürdüyünüz hansısa bir məqamlar varmı ki, onları öz əsərlərinizi yazarkən tətbiq edirsiniz? Demək olar ki, müəllim öz tələbəsi üçün bütün cəhətləri ilə nümunədir. Və elənilən hər bir şeyə o gözündən baxırsan. Mən sizə deyim, hərdən musiqi yazarkən buna Arif müəllim nə deyərdi? Sualı həm şey qarşıdadır. Bəzən ona görə fikir dəyişilir. Həmən onu ləğv etmək məsələsi durur, ya üzərində işləmək özü olmasa belə, çünki artıq o tələbkarlıq, o düşüncə içəri xopubdur. Mən Arif müəllimə iki əsərimi həsr eləmişəm onun sağlığında, dəfələrlə ifa olunur. Biri onun 60 illik yubileyində, mən onda 3-cü kurs tələbəsi idim, Arif müəllimə həsr elədiyim Fortepiano üçün sanatamı. Və ikinci əsərim isə ikinci simfoniyadır. O da bir neçə dəfə ilə bu yaxınlarda bizim orkestr tərəfindən Fəxrəddin Kərimovun idarəsi ilə ifa olundu. Arif Məlikov, bilirsiniz, bəstəkar onun öz sözüdür. Bircə müəllim kimi yox, insan kimi həyatda formalaşmasına böyük təsir edir. Xüsusən də Arif Məlikov səviyyəsində olan müəllim. Ona göstərdiniz ilk əsəri xatırlayırsınızmı? Təbii xatırlayıram. Təbii, çünki mən Arif müəllimin yanına gəlməmişə qədər ilk dəfə Maestro Niyazinin yanında olmuşdum, daim Tağı Tağıyev aparmışdı. Bax, bu filarmoniyada Niyazi otağı o zaman oradaydı. Mənim onda çox yeni yetmə də demək olmaz. Uşaqlıq dövrüm idi, 8-9 yaşlarımda. Niyazi mənim əsərlərimə qulaq astı. Mən o vaxt balet də yazmışdım. Koroğlu baleti, uşaq təfəkkürü ilə təbii ki, indi o mənim üçün axrif musiqisidir. Amma bir neçə əsərlər ki, vardı. Burada mən də kitab gətirmişəm, 6 uşaq piyesi. Maestro Niyazinin çox xoşuna gəlmişdi və mən öz minnətdarlığımı bildirmək üçün sonradan o əsərləri də ona həsr elədim. Və ondan sonra onun tövsiyəsi ilə Arif Məlikovun yanına gəldim və ondan qabaq da mənim Sumqayıtda Musiqi Kollecində oxuyanda Faiq Nağıyev mənə dərs demişdi Musiqi Kollecində. Amma Arif müəllimdən sizə deyim, ilk görüşdən mən uşaqlıqdan onun vurğunuydum. Yələ onun Daşkənd Opera Balet Teatrı İki Ürək Dastanını Bakıya gətirmişdi. İndiki Edəliyev Sarayında o əsər gedirdi. Biz o tamaşaya getmişdik. Mən onun sehrində idim. Yəni uşaqlıqdan Arif Məlikovu şəxsən tanımadığımız dövrdə mən artıq müəyyənləşdirilmiş kim ki, mən onun sinifində oxuyacam və mənim üçün bu qismət çox şükürlər olsun ki, oldu. Və mən böyük bir həyat keçmişəm onun yanında. Bəlkəm də ola bilər ki, bir çox şeylər hopub mənim içərimə. Və siz ki, az sonra biz daha bir əsərinizi dinləyəcəyik, belə bir imkanımız olacaq. Siz ki, Azərbaycan torpağı bir-birindən gözəl sənətkarlar yetişdirib, gözəl bəstəkarlarımız olub tarix boyunca və mən istərdim onlardan birindən bir ifanı hal-hazırda eşidək Fidan xanımın. Çox sağ olun, Fidan xanım. Mən istəyərdim sizə çox gözəl bir əsər ifa edim. O əsəri tez-tez ifa etmirlər.
Üzeyir Hacıbəylinin gözəl bir tələbəsi olub, Ədilə Hüseynzadə. Bayaqları konsertlardan da danışdıq. Biz Londonda, Fransada məhz Ədilə Hüseynzadənin yaradıcılığına 16 əsərini ifa etdim orada. Və sizə deyim ki, o çox gözəl bəstəkarımız Ədilə Hüseynzadənin romansları sanki elə bir mənim səsim üçün yazılıb. Özü də meto soprano səsi olub, Üzeyir bəyin tələbəsi olub, ilk qadın tələbələrindən olub ki, o məhz onun o əsərləri sanki özü oxuyub, özü yazıb və mən indi onları inanırsınız ki, böyük səhnələrdə ifa eləyəndə bir qürur hissi. Sanki bu insan hiss eləyib ki, bu səs məhz mənim səsim üçün, o meto soprano səsi üçün və istəyərdim sizə o əsəri ifa edim, yadigar. Məmnuniyyətlə eşitək, dinləyək, buyurun. Çox teşəkkür edirəm.
gözəl bir əsər hal-hazırda bizə təqdim olundu Fidan Hacıyev tərəfindən. Proqramımız davam edir. Mən isə layihələrimizdən daha biri haqqında sizə məlumat vermək istərdim. Onlardan daha biri isə məhz Muğam Ustadlar layihəsidir ki, bu layihə Beynəlxalq Muğam Mərkəzinin solistləri, həmçinin Muğam Televiziya müsabiqəsinin iştirakçıları tərəfindən klassik ifaçıların yaradıcılıqlarının nümunələri bizə 3 dəqiqədən çox olmamaq şərti ilə video lentlərlə çəkilib bizə yollayırlar. Biz də sözsüz ki, onlardan ən yaxşılarını Mədəniyyət kanalında sizə təqdim edirik. Fidan xanım, çox sağ olun ifanız üçün. Ümumiyyətlə, özünüz də qeyd elədiniz ki, Ədilə Hüseynzadənin yaradıcılığı sizin üçün xüsusidir. Və hətta qeyd etdiniz, özünüz də vurguladınız ki, onun əsərlərindən ibarət silsilə konsert proqramlarınız olub. Sizcə bu bağlılıq nədən irəli gəlir? Bilirsiniz, mən ailəsini də tanıyıram. Ədilə Hüseynzadənin qızını Cəmilə xanım, indi efirdən baxırlar, onlara salam göndərirəm. Nəvəsi Səbinə xanım. Onlar mənə notları təqdim edəndə çox sağ olsunlar ki, onları notları hamısını nəşrdən çıxardıblar. Çox rahatdır və çoxdan, bilirsiniz, məhz o romanslar çoxu mezzo-soprano səsi üçün yazılıb. Bayaqlarda qeyd etdim ki, özü də mezzo-soprano, özü də oxuyub. Gözəl səsi olub və çox sağ olsun ki, Cəmilə xanım yanına bir neçə dəfə getdim. Dedi, bax, bu romansı belə, anam bunu istəyirdi və çox gözəl mənə orada söylədi ki, necə də ifa etmək lazımdır ona görə ki, özü də musikçidir. Sonra gözəl bizim Elnara xanım Dadaşova, Zümrüd xanım, onlardan da çox mən Ədilə Hüseynzadənin yaradıcılığına maraqlandım. Bunlar çox böyükdür və öz müəllimimə də, Hüseyin müəllimə bir də təşəkkürümü bilirəm. Yadıma, o da mənə deyirdi ki, mən də onun romanslarını ifa etmişəm. Bir neçə dənə romansını rus dilində ifa edib. Təbii ki, bizim çox gözəl qadın bəstəkarlarımız var və mütləq onların romanslarını da bilirəm ki, bizim gözəl sənətkarlarımız ifa edirlər. Və sağ olun ki, onları yaşadırsınız. Və yaşadırıq və bugünkü görürsünüz ki, çətin gündə Mədəniyyət kanalı gərçəkdən bir ailə kimi biz həmrəy olub bütün bunları, bütün bu böyük bəstəkarların əsərlərini tamaşıçılara təqdim edirik. Sizə təşəkkürümüzü bildiririk. Ceyhun müəllim, biz bilirik ki, sizin qardaşınız da bəstəkardır. Elə Mədəniyyət kanalının dəstəyi, həmçinin Azərbaycan Dövlət Akademik Filarmoniyasının səhnəsindən sizin birinci konsertiniz başladı. İstərdim həmin o konsertlərdən biraz danışasınız. Çox düz buyurdunuz. Bəlkə həm də nadir hadisədir bir ailədə iki musiqiçi yetişsin, özü də sonra bəstəkarlıqla məşğul olmaq. Biz bir evdə böyümüşük, bəzən piyano uğrunda mübarizə də aparmışıq ki, kimsə biraz vaxtı boş qoyan kimi obrisi həmən piyano arxasına keçirdi, çünki saatlarla məşğul olmaq lazım idi. Bizim birgə çox həm ölkəmizdə, həm ölkəmizdən kənarda konsertlərimiz olub dəfələrlə. Bu yaxınlarda elə Türk səfirliyinin dəstəyi ilə Türkiyə Cumhuriyyətinin 96-cı il dönümünə həsr olunmuş Bir Millət, İki Dövlət adlı konsertimiz keçirildi. Orada 4 dənə böyük simfonik musiqi səsləndi. Vasifin Heydər Əliyevə həsrlədiyi Ömür Yolu simfonik poeması və Atatürk simfoniyası. Mənim isə Azərbaycan simfoniyam və Əbədi Sevgimsən kantatası, sözləri də Maya Heydər qızının. Və ümumən demək olar ki, biz çox məhsuldar işləyirik. Bəlkə həm də ildə bir, iki, üç dəfə bizim filarmoniyada konsertimiz olur. Əgər ciddi əsər bir ildə bir dəfə səslənirsə, iki ildə bir dəfə səslənirsə, bu artıq uğurlu deməkdir. Bəstəkar xoşbəxtdir ki, əgər onun əsərinə müraciət olunur və dinləyici tərəfindən də onun incəliyi tələb olunur. Çünki hər dinləyici hərdən qiymət vermək Ola bilər ki, gücü olmasın. Bəlkə zalda ola bilər ki, dolu olsun, amma üç nəfərin fikri daha önəmlidir. Bəzən onlara istinad eləmək lazımdır. Elədir. Və hal-hazırda istərdiyi daha bir əsər, daha bir nümunə səslənsin yaradıcılığımızdan. Sözsüz ki, gözəl bir instrumental ifanın ardınca söhbətimiz davam edəcək və Fidan xanıma hələ vermək istərdim. Çox suallarım var.
Çok sağ olun Cevim Elim. Teşekkür ederim ifanız için. Sevdiğim eser. Ve elə bugün... İnşallah. Aha. Dediniz ki sevdiğiniz eser. Herhalde bu eserden az önce söhbət gedirdim. Bəli, bəli. Siz ki müraciət etmək istəyirsiniz. Bunun həm vokal versiyası var, həm bunu bizim çok güzel istedatlı müğənnimiz, eyni zamanda Mədəniyyət Kanalının rəhbəri, bizim dostumuz Ramil Qasımov ifa edib. Çok güzel ifa edib. Simfonik orkestrindən. Və doğrudan da onun özünə məxsus qeyri-adi tembr var. Bugün bu səslərdən demək olar ki, bizdə çox deyil. Mən xüsusən də qeyd eləmək istəyirəm, bugün Fidan xanımı qulağı asırıq. Bu dünyada ümumiyyətlə meço sopranı azdır, xüsusən də bizim Azərbaycanda. Mən ona görə çox şadam ki, bəli, mənə veri gəl ki, Fidan xanımın səsi bir çox səslərdən seçilir. Yəni, siz ifa edəndə dərhal anlamaq olur ki, bu sizi ifa edən. Yəni, individuallığınız həmişə qorunub saxlanılır. Və bilirik ki, siz artıq bir neçə müddətdir ki, Əhməd Bakıxanov adına 6 sayılı musiqili məktəbin direktorusunuz. Ümumiyyətlə, həmin bu vəzifəyə təyin olunduqdan sonra nələri dəyişdiniz bu məktəbdən? Çox, birincisi çox gözəl müəllimləri var, çox istedadlı, çox gözəl kollektivimiz var, çox mehriban, çox istedadlı tələbələr var. Bilirsiniz, biraz vokal napravliniyasını götürdüm, istiqamətini götürdük. Gerçekten mən orada çox istedadlı, gözəl səslər işittim, onları bir-bir və gözəl orada xor kollektivi təşkil etdik. Və demək istəyirəm ki, böyük bir indi layihələr hazırlayırıq. Bakı Şəhər Mədəniyyət İdarəsinə təşəkkürümü bildirirəm. Bütün həmkarlarım, dostlarıma təşəkkürümü bildirirəm. Ona görə ki, gözəl onlayn dərslər keçirdilir. Onlayn bayaqları getdim, festivallar və biz paylaşırıq bu istedadları. Mən özüm də görəm ki, nə qədər o uşaqların içində istedadlı tələbələr var, şagirdləri var və bu mənim üçün çox maraqlıdır. Özünüz bilirsiniz ki, mən həmişə sevmişəm istedadları üzəri çıxardım. Bəli, öz məktəbim də var. Fidan Hacıyeva Vokal Musiki Məktəbi çox gözəl. Hər ay demək olar ki, biz konsert keçirdilirdik və mən ora təyin olandan sonra noyabrın 9-u bayraq günü ilk konsertimiz oldu və çox da gözəl keçdi konsert. Və sonuncu sualım sizə belə olacaq ki, bugünkü həmin o gənc istedadlı uşaqlara nəyə arz etmək istəyərdiniz? Bilirsiniz, mən bilirəm ki, bizim çox istedadlı şagirdlərimiz, tələbələrimiz var. Evdə qalsınlar və yaratsınlar, axtarışda olsunlar, özlərini tapsınlar. Musiqi, bilmirəm, idi musiqiçidirsə, musiqi yazsınlar, çoxlu kitablar oxusunlar, dillər öyrənsinlər. Bu vaxtı istifadə edib yaratsınlar. Əla. Və hal-hazırda istərdim proqramımızın davamında. Fidan xanım, sizdən daha bir ifanı eşidək. Buyurun. Mən istəyərdim sizə Nikolas Brodsky, Be My Love. Buyurun. Onun daha tərcüməsi lazımdır. Hamısı başa düşdü, love nədir? Bəli, sevgim ol. Bax, belə tərcümə olunur. Hər halda eşidək və zəvq alaq.
Teşekkür ederim. Çok sağ olun Fidan Hanım. Aziz tamoşaçılar, eminim ki bugünkü programımızdan zövq alabildiniz ve sözsüz ki bir-birinden güzel musiqi eserleri size təqdim olundu. Ümumiyyətlə, Mədəniyyət kanalını izlemeye devam edin ve unutmayın ki bizim esas məqsədimiz sizin evde kalmanızı daha maraqlı ve daha güzel etməkdir. Ceyhun Bey, teşekkür ederim verişimize qonaq geldiğiniz için. Çok sağ olun, ben teşekkür ederim. Ve sonda ise aziz tamoşaçılar, Zülfiya Hanım ve Fidan Hanım'dan size daha bir güzel musiqi eseri təqdim olunacaq, da bir musiqi hediyesi səslənəcək programımızda. Biz sizinle bugünlük vidalaşırıq ve yekunda Müslüm Maqamayevin Azerbaycan eseri səslənəcək Nəbi Xəzirin sözlerine. Sizinle ise yeniden görüşmek ümidiyle sağolaşırıq. Özünüzü yaxşı baxın, sağ olun. Светлый